Gün ərzində Ermənistan və Azərbaycan Müdafiə Nazirliklərinin rəsmi açıqlamalarına əsasən deyə bilərik ki, Azərbaycan ordusu Cənub cəbhəsində uğurla irəliləməkdədir. Bugün səhər Cəbrayılın daha 13 kəndinin azad edilməsi xəbərinin ardınca Güney Azərbaycandan aldığımız məlumata əsasən, ordumuz artıq Zəngilan rayonunun Babaylı kəndini də işğaldan azad edib. Əskərlərimizin kəndə daxil olmasından sonra Araz çayının sahilinə yığışan güneyli azərbaycanlılar bu görüntüləri uzaqdan da olsa çəkə biliblər.